Salam, hörmətli izləyicilərimiz. Bu gün sizə əla, şəxsi bir mük çəkib təqdim edirəm. 4 çotda yerləşir mülkümüz, 4 çot torpaq üzərində tikilib. Xırdalan şəhərində polis bölməsinə çatmamış yolun 70-80 metrində. Yəni toxları, yəni bu illə yerdə ev axtarır. Bax, bütün, bax bu ev qarışıq, düz bu darvazaya qədər. Hardasa bir 30 metrdir bu yol boyu. Dəhlət darvazında keçəyə. Və məcəz yavaşı var. -yavaş Evə çəkib təqdim edim. Yəni hə darvazadan girəndə bax oh, belə bir navezdir. Belə bir navez. Burda solda güclü şey dekorativ ağaclar əkilib. Evdə yaşayışı yoxdur, bu başdan deyim. Çoxdan dey yaşayışı yoxdur. Bu, Burda ille etnik xonasıdır. Yəni yay mətbəxidir. Bax bu qafı baldır, içədi veşlər var. Bütün boydan buraya belə kadovqadır. Burda mətbəx və birin görs qaz peçini görürsüz. İzlədiklərimizdə ola bilər ki, yırştrılmıb, yəpəl yırştrılmıb. Yəni evə çoxdan da evə baxan yoxdur, yaşamırlar. Ola bilər ki, sərgəsizlik olsun. Ancaq ev yer üzü superdir. Burda çöldə belə bir bulağı var. Çöldə onlar hamamla ayağı olsun. Burada da gördünüz ki, var belə bir palma ağacıdır. Belə qızıl yül kollarıdır burada, cürbəcür. Burada da palma ağacıdır. Bu da bizim evimiz. 2 mərtəbə, 5 otaq, 200 kvadrat. Bir də ki, mən sizə göstərim. Bax, çöldə sizə göstərdim. Bir də ki, bax bu ev. 50 kvadratlı, 2 otaqlı, 2 mərtəbəli də o da. İndi yəni, xırdalanda az-az evlər olur ki, hovuzu olsun. Bax, belə bir hovuzu Evimiz həqiqətən də möhtəşəm evdir. 2 mərtəbə, üstü mansard. 5 otaq, üstə gəlsin mansard. Bir də ki, 2 otaq burdadır. E, kim istəsə buranı ayrıca kirayə də veriblər. Rahat 400 manatı götürəcəklər. Yəni hər kəvi kombisi gördünüz kimi ayrı-ayrılıqda da belə bir həyət. Mini cənnət elə, mini cənnət. Daxıla burda biz evimizə Burada balaca bir dəhliz. İri bir qonaq otağı, qarşılığı bizi iri bir qonaq otağıdır. Burada tağlarla ayrılıb, ya kim istəsə bu pronoy pərdəsi də var, ayırır da bilər. İri bir qonaq otağıdır. Bu baxdan görünki evdəki əşyalar hamısı qalır. Bir daha paltar otağına qovğaşığa götürülür. İri bir mətbəx. Bütün pəncərələrə dəmir şətqalar vurulub, evimiz komb sistemindən qızdırılır. Və burada da belə bir yer və pankabılo yuma xəzirdir, burada qabiyandır. Ya yəni, çox böyük evdir həqiqətən də. Burada bir otaq Burada da kaldovka kimiydi yenə də. Buradakı yenə bilici məhdli olan hamamla ayağı olsun. Ya yani çox iridir. Həm çöldə həm də ki ev içində. Bir də hamamla ayağı olsun. Burda şkafdır yığılıb. Kaldovka kimi istifadə eləyə həm də buralı Qoğaldım biz ikinci mərtəbəsinə. Bir də bax bu saldı götürəcəklər burdan. Kompüter əşyalar hamısı qalıb. İri bir. Yenə yani iri bir saldı burda. İkinci mərtəbə olan hamamla ayaq yolu. 1-ci yataq otağıdır. 2-ci yataq otağı. Və gördüyünüz kimi biz qarmıqlıqlı bir evdə zatlar çox dəvdəndir ki, gedidtin ki, yaşamurlar. Bu da ki 3-cü otaq. Bəlli 5 otaq. 4 otaq burda, bir də ki, yəşə qonaq otağı, otağı. otağı, otağı aşağıda və mansart Budur belə bir mansat axırki də qahmura. İri bir mansartdır buda da. Şəhər. O bizim evə baxaq. 2 mərtəbədir. Yəni bir evdə 2 ev Yenə. Yani, Patçı qardaş da alla bilir bu evi. Yenə yani, yaxın qohumlar və yaxud da ki bu ev var, obisini bir kirayə. Belə bir yerdə ki super yerdə polis bölməsinə çatmamış ana yolun 70 əqrəd metrlikində. Və yani, çox adam bilir ki girəcək olsun, proqol olmasın, tıxaz olmasın. Ha, bu da bizim ikinci evimiz. Bir də aşağıda iri bir mətbəx studiyadır. və obyekt hətdə bu olan qapı da bağlıdır. Yərişdikəsi var. Burada hamamla ayaq yolsu. Ya qaz, su, işıq daimidir. Sənəd kupçadır, kupça əldədir. 4 sotda tikilib, 2 evin ümumi sahəsi düz 250 kvadrat. Olan, o, bu da bizim 2-ci mərtəbə olan bu evimiz. Hazır kupçalı yolun qırağı 4 çotda 250 min manat. Kim olsa Allah xoşun versin. Həlli bu qədər. Sağ olun.